qızılma tarixçəsini mənə danışıb ki, deyir, bir axsaqqal mənə söhbət edirdi ki, o bəylik dövründə bir bəy öz atı ilə səfərə gedirmiş. Başında da buxara papağı. Birdən külək bunun papağını vurur yerə salır. Bəy atın başın geri döndürüb papağı götürür, beş aslan olur. Beş aslanda olan beş güllənin beşini də boşaldır papağa ki, mən səni bədənimin ən uca yerinə layiq bilmişəm. Sən hara torpağın üstünə düşürsən? Və Əlövsət müəllim o söhbətdən təsirlənib yazır ki, müqəddəs yaşayıb bizim babalar. Tutublar qeyrətlə qoşa papağı. Papağın ucuzu bahası olmaz, uyğun seçibdilər yaşa papağı. Tanıya bilmədik qurdu quzunu. Gərəkdir təzədən səfək düzunu. Ki tanıram ömrü uzunu, günə yandırıbdı boşa papağı. Çəkinib uşaqdan qorxub arvatdan. İndi nə olmasa nevi bərbatdan. Kişi tanıyıram sal qurvatdan, salamat qalmasın qışa papağı. Qazanlar qaynayır qapağın altda. Gör kimlər çürüyür torpağın altda. Hər kim gizlənirsə papağın altda, qoy dönsün başında daşa papağı. Oyatmaq çətindir vicdan yatırsa. Batsın o kimsəni adı batırsa. Kimin gəzdirməyə haqqı çatırsa, indirsin göz üstə qaşa papağı. İşin əyləndə, düz gələndə də. Bəla yan keçəndə, döz gələndə də. Xətrini uzatıl köhnələndə də, qiymətdən salarsan haşa papağı. Kişi var çatıbdır 70 yaşına. Qar yağıb saçına, enib qaşına. Səfərdə keçirib oyuq başına, hərdən selbəliyir quşa papağı. Kişi tanıyıram köksü doludur. Tutduğu haq yolu Allah yoludur. Kişi tanıyıram qarın quludur üz-üzdən ıraq. Kişi tanıyıram qarın quludur dəyişər bir sini aşa papağı. Əlövsət, laf yerin uzaqlıq olsun. Yerin isti olsun, sazaqlıq olsun. Çalış ki, çalış ki əməlin papaqlıq olsun. Geydin ya geymədin başa papağı. Əməli papaqlıq olan. Papaq mentalitetinə pataq, papaq qeyrətinə sadiq qalan kişilər, sadiq qalan axsaqqallar. Allah-u Teala sizləri var ilə.